Kanalımıza müraciət edən Ədlə Mustafaeva bildirir ki, onun qardaşı Fəruz Cəlilov 1-ci Qarabağ müharibəsində iştirak edib. Deyir ki, qardaşı kapitan pilot olub. Müharibə başlayanda da ilk könüllü yazılanlardan imiş. Vətəndaşın sözlərinə görə qardaşının idarə etdiyi helikopter vurulanda görən hal şahidi helikopterin Qubadlının Mahımızlı kəndi arasina düşdüyünü və pilotun aldığı zərbələr səbəbiylə axsiyara qərazdan uzaqlaşdığını bildirib. O gündən bu günə Ədilə Mustafaeva qardaşının itkin düşdüyünə və əsir olduğunu inanır. İllərdir ki qardaşının əşyalarını olduğu kimi saxlayır, bir gün dönəcəyini gözləyir. Elə müraciətinin məqsədinin də bu olduğunu dilə gətirir. Deyir ki, bəlkə də onu görmüş, haqqında məlumatı olan birlər olar. Mən Mustafaeva Ədilə, Xambala qızı, Cəllu Feruzun bacısı. Ə Feruz haqqında xatirələrim çoxdur. Şəhidlərə canım qurban olsun biri var əsgər o gedir 5 ay, 6 ay, 1 il vuruşu, döyüşür ya əsgəri ilə bir də var ki, mənim qardaşım məsələn məktəb keçib elə belə Kremçuq şəhərində birinci iş yeri Zabrat olub. Zabratdan sonra müharibə başlayanda, müharibəyə başlayanda ilk döyüşə 67-mi, uzağı 8 könüllü yazılan olub pilot O pilotların içində mənim qardaşım demək olar ki, birinci olub. Müharibə başlayan kimi 80-dəmi, 87-dəmi olsun keçib, qalada işdi. Döüşüb, yaxşı bir səçən güclü döyüşən olub. Özdə həmişə deyirdi, deyirdi ki, mənim deyirdi, bir mənim yox, bir neçə pilotun elə bel ad, familiyası Ermənnin stolunun üstündədir, adi qayrumlarda biz bayev yaxşı döyüşçü kimi. Heydər Əliyevin təqdimindən təxminən 3 ay sonra idi bu hadisənin mahımızdı da selablıq dedilər. Bax belə bir yerdə kimlər isə görmüşdür. Uyruq hissəsindən vurulub bu elə bir ki yerə az qalmış. Güya bir nəfər, bir nəfər yaşdı, bir kişi dedi ki, mən daşın dalında gizlənmişdim, inanmırdım erməni gələr. Mən onları yerə vertolyot çatmamış özlərin atan gördüm. Bunlar da o vertolyotda 3 nəfər. 2 bir dənə nayımlıq olub, Ukrayna vətəndaşı, Miziya adında. Bir nəfəri onu mən heçcürə öyrənə bilmədim, cavan uşaq olub, o vertolyotun quyruq hissəsində oturan olub. Mənim qardaşım da pilot olub. Həmən o yaşlı kişi dedi ki, yerə düşəndə o sarışın oğlan arxası üstə düşdü, vurdular onu yerdə. Amma bir dənə də qara bığlı belə bir oğlan onu da deyir, atırdı, vurmışlar. Əlin qoymuşdu buduna, axı axı, axı deyir, dala çəkilirdi. O momenddə deyir, qırağdan bir dənə ivə gəldi. O sarını deyir, onu belə sürüyə sürə apardılar. Amma bu oğlanı deyir, qollarından tutdular, qolundan tutub hop hav qoydular maşına. O insan da onu doğrudan görmüşdü dedi, yoxsa elə belə bizə təskinlik kimi dedi. İndi o gündən bu günə məsəl biz elə ümidlərlə yaşayırıq. 3 aydan sonra bizim görüşümüz oldu. Eee onda ilə bilinən ki, Heydər Əliyev dedi ki, nə rahat olmayın, heç bir vətəndaş nə rahat olmasın. 3 ay bu müharibə dayandırılacaq, qutaracaq. Kimin e, əsri var, alınacaq, kimin meyti var, hardadır bilinəcək. Heç nə olmadı da belə Qaraqoyluya gedəndə orada eşitdim ki, bunun yaxın dostu olub. İndi bu elə bir ki, onların pilotların komandiridir də nazirlikdə oturur. Sonra mən müdafiə nazirliyinə getdim, orada soruşdum. Mən dedilər ki, hə, belə bir adam var, Rayil Rızayev. Sonra mən orada müraciət etdim, zəngilətdilər. Orda dedilər ki, "Bəs Cərlov?" dedim, dedilər, "Kimdir?" dedim, "Deyin ki, Cərlov Feruzun." Hələ mən Cərlov Feruz deyən kimi həqiqətən də Allah ona rəhmət eləsin, ölməli insan deyildi. Məni apardılar düz Rəiz Rəzayevin yanına. O məni gördü, onun da halı pis olduy, mənim də halım pis olduy. O mənə dedi ki, "Bacı, vallahi mən ümidlərlə yaşayıram. Bax, rəhmətlik Elçibey dedi, 3 dənə Quran kitabı bağışlayıb birin mənə birin bəhlilə sənin qardaşın var. Bu Quran haqqıdı, sənin qardaşın sağdır. Mən çalışdım, heç bir mümkünatı olmadı. Mənə dedilər, ancaq prezidentlərin səlahiyyəti ilə bu işə alınə bilər. Belə şeylər bizə məcə ümidlər verdi ki, o həyatdadır, sağdır. Raylıuzeyev mənə dedi ki, mən Feruzla çox yerlərdə olmuşuq müharibədə döyüş bölgələrində həmişə gedib gələndə qurban kəsərdik. Bir dəfə o kəsərdi, bir dəfə mən kəsərdim. Münasibətləri yaxşı olub, ümidlər verdi, dedi, narahat olma, müharibə dayandırılacaq. Biz onları alacağıq, belə olacaq. Qurban ol Allah'ım, gəldi, çıxdı, görüşə 28 oldu, 29 ildir. Hələ də ümidlərlə yaşayırıq. Elə bil o vurlandan sonra mən onun dokumentçiyə nə bilə maraqlanırdım, gedirdim Qaradoq qalaya. Tanışdıqlar mənim yanında bildiklərini belə yadımda qalıb da. Sonra mən orada öyrəndim ki, orada Namazov adında bir nəfər olub Yevlaxta. O bunları elə bil ki, qaxmağına o icazə verilmiş. O namaz o. Qardaşım Cəllu Ferus deyib ki, mən 3 dəfə qalxmışam, artıq şey qalxa bilmirəm. Əllərim tutmur ə stress keçirirəm də, həyecan keçirdirəm. Bu Namazov bununla dilləşir orada. Deyir qalxmalısan. Qalxmalısan, bu deyir, o deyir, qalxır. Bu qalxır. Bunu mən dəqiq 100%- yüz bilirəm, orada danışanda eşitdim. Dedilər ki, Namazov kartanı çəkib 300 kilometr arxıya Ermənnin xeyrinə. Elə bil bu da arxayın qalxıb, dağın dalından qalxan kimi onu vurublar. Adi bir pilot olmayı baxı, özü kapitan olub, onla uzun müddət döyüşçü olub. Nə biləm, indi sağ olsun elə bəki o da vətənmizin bir generalı idi. Yəqin ki, çünki o elə 35 yaşı vardı, o kapitan idi. Məsələn, 35 yaşında o dövrdə tək-tək olardı kapitan. Özünə görə hörməti vardı. Milli qəhrəman deyil, Azərbaycan bayrağı vurdu, onu alıb amma milli qəhrəman adı da biz gözləyirik. Sağlığında onun özü dokumentini düzəltmişdi, yığmışdı ki, e, elə bil Azərbaycanda ilk milli qəhrəman adı aləsi idi. O kənddə doğulub böyüyüb. Kənddə adına məktəb var. Məclisə, deputatlara, nə bilin prezidentə, ora, bura yazını. Demək, demək olar ki, bir 6 il, 5 il, 6 il mən ancaq məktublar yazmışam ki, bəs belə-belə mənim qardaşımın adına o məktəb verilsin. Çox sağ olsun. Adiyyətli qurumlar insə sözümüzü yerə salmayıblar. Veriblər məktəbi. Məktəb qardaşımın adınadır. Şirifkənd tam orta məktəb. Haqqında film çəkilib. Sonuncu uçur filmi çəkilib. Sağ olsun o çəkəndə. Allah kömək olsun. Sizə qəbri yoxdur. Qəbri olsaydı, adam indi bayramında, yaşında gedərdün. Qəbrinin üstünə ürəyim bitdikə təsəllini tapardı. Qurban ol Allah'a, ölüm haqqdır. O indi ölübsə də Allahın dərgahında haqqına qoşdur. Nə isə şəhid olubsa da. Ancaq biz hələ gözləyirik. Nə bilim, təsəllə ilə yaşayırıq. Bacı qardaş arasında, qohum arasında biz onu ölü kimi bilmirik. Hələ ümidlərimiz var ki, Haçaxsa gələcək, haçaxsa tapılacaq, haçaxsa bundan nə olacaq. Amma indi orqanlardanla, iş yerindən, ordan, harda hər yerdən də məsələn ona şəhidlik adı verilir. Kəttə olan at evimiz var, elə bir ki o at evimiz baxımsızlıqdan daha getmədi, heç birimiz ancaq Ferguson axtarışı ilə ay bu gün gələr, sabah gələr. Həm özü evi eşiyə ayrı. O ev də baxımsızlıqdan uçuldu, kənd yeri idi də qarı oldu, yağış oldu, nə oldu? Bu evdə sökülüb. Dəfələrlə gətmişəm icra hakiminə, qabulunda olmuşam. Düz də ərzə ilə müraciət eləməmişəm, amma belə qabulunda olmuşam ki, orada bir otaq tikilsin də, çox bir şey istəmirəm. Bir otaq 5in 4-ə, 3ün 4-ə, nə bilin, belə də xudmanı bir otaq tikilsin dövlət tərəfindən. İndi kimlər məməsə üçün bilmirəm, ona kimə müraciət etmək lazımdır, kim onu tikməlidir? Kim düzəltməldi? Bizim özümüzdə bacı qardaş bizdə belə imkan yoxdur ki, biz gedək onu tikəyə yaradaq. Məsələn, çox nazirlikdə oturan da çox indi əksəriyyəti bəlkə də onun tanıdığıdır, bildiyidir. Vaxt belə də ancaq dey məndə məsələ qalıb bu əşyaları qalıb. Mən saxlayıram. Mən bunları nə vaxta kimi saxlayacağam? Mən də istəyirəm onun ev muzeyi olsun. Bunları açım, qoyum. Məsələn, gələcəkdə uşaqlar görsünlər, baxsınlar, örnəyi olsunlar. Və bu nə elə bir ki, vurulandan sonra maşınından, eee, götürüb veriblər mənə. Bu da onun elə bir ki, yəqin ki, orda indi hardasa gedəndə, e, hammama gedəndə bunu elə Ayaqqabları dayı, bir ayaqqablarıdır, bir cüt də çorabıdır. Nəçə illərdir mən bunu baxıram, ürəyim buna ilə təsəllü tapır. Etməlisin belə bir şey. Və bu da onun özünün püsküdüyü klokdur. Etmə nə o klokun da be şimdən. Ösk klokdur. Bu da onun elə bir günə ki, qayın ona hədiyyə eləyib. Allah rəhmətlessin Akif. Qayını rəhmətlik buna hədiyyə eləyir. O hədiyyəsi də bu. Hamısını da bax indiki kloklar digil, bu o vaxtıdır əltəsmalıdır. Heç istəməzdim ki mən qardaşımın təsmallı belə baxım həsrətinə. Heç istəməzdim. Bunlar da ona məhsus əşyalardı. Anam ondan sonra 4 il yaşadı. Öləndə də balasını çağıra-çağıra öldü. Mən bu sözü heç kəsin yanında deməmişəm. İndi deyirəm. Mən getdim, anam elə belə ki, o söhbətdən bir həftə sonra anam rəhmətə getdi. Deyiməyinə sənin xəbərin var, qulağına dolub ay bala, diməyinə Feyruz tapılıb. Pitrezovskoda bacım yaşayır dedim. Feyruz tapılıb, qətibənin yanında da ay amma amma heç kəsə deməyə, baş sənə deyirəm. Dedi, hə, ay bala, diməram. Elə bil anamın gözü yolda idi. Həqiqət, ondan bir həftə sonra anam dünyasını dəyişdi. Niyara idi balasımdan. Ondan bir həftə sonra anam dünyasını dəyişdi. Bu da onun dəsmalıdır. Bu da onun ən sevimli köynəyi idi. Bizdə Nicə toy olub, kasetlərdə var 92-də, 93-də istəyir qohum, bacımın qızının toyu, qardaşımın qız, oğlunun toyu, hamsında o bu köynəkdədi. O ən sevimli köynəyi geyidi bu. Bacuğdur Pablo boyu. Bir dəfə belə böyük oğlum dedi ki, "Mama, ver də bu köynəyimi nə geyim." Dedim, "Yox, verə bilmərəm." Ondan dayının qoxusu gəlir. Məsəl uşaqdı da qamırdı. Ayma nə qoxu yed. Demə onu sən bilmərsən. O mən bilərəm. Sən bilməzə halı şey bul. Nəncə özü qafdıyıb eləcənə də bas saxlayıram. İstəyirəm ki, bax yenə də deyirəm, ev muzey olsun. Bunlar ora qoyulsun. Bəlkə Allahın altında qisməti var, ha çaxsa qaydar. Qo gəlsin görsün ki, onun adı batmayıb, onun adı dayı da ucalıb. Gələcəyinə sillərə də örnək olsun. Nə biləm, hamımız əzizliyib saxlayırıq. Evində yoldaş onun heç nə, heç nə eləməyib. Hamsını yığıb saxlayıb. Oğlunu gəlin də üç balası qalıb. Bir oğlandı, iki qızdır. Balalarını oxutdu, hamısı institut qotarıb. Oğulu Qrazdanadan mülki aviasana qotarıb. İndi də Puteyə qədər Aviasda atasını birinci iş yeridir Zabrat. Orda işləyir, pilotdur. Qabil Jellov. Və nə bilə, nə deyim. Demək olar ki, bir e, lap bir 5 ildir. Onun yoldaşı, onun elə belə yayda yay paltarını asıb, qapıdan girən kimi yeşilkada. Qışda da qış paltarını asıb. Mən həmişə deyirdim ki, aybı Ayəd bunu nüsha yazdı. Deyir ki, Ədilə mən elə hiss edirəm ki, Feruz heçnə olmayıb gələcək. Ola bilər o vaxtsız gələr, gecə gələr, kök gəlib deməsən ki, mən paltarımı niyə burdan götürməsən. Neçə il onun yeməyini saxlayırdı. Abidin saxlayırdı ki, Feruz axşam gələr, gün ortayı yeməyi saxlayıram ona. Neçə illər. Qardaşımın elə belə ki, tək bu əşyalar deyil də evində də var, o biri bacımda da var. Hamımızda var da, məktəb uşaqlarıdır. Məsəl bizim yerimiz elə bir yerdədir ki, istirahət zonasıdır. Bəlkə kimsə gəlib keçəndə deyə bilər ki, mən əsirlikdə olmuşam, rastlaşmışam bununla. Bəlkə deyə bilər ki, mən onu həqiqətən gördüm, vertelitu vurundi. Bəlkə deyə bilər vurulanda onu erməni götürəndə gördüm. Belə şeylərlə, ümidlərlə yaşayıırıq da, istəyirəm ki olsun. Məsəl Evimiz yola yakın bir yerde e, olsa çok olar.